Güney Azərbaycana hər zaman xüsusi məhəbbət bəsləyən müğənni Səni deyirlər mahnısını oxuyaraq axına qoşulub. Qeyd edək ki, son günlərdə bütün Güney Azərbaycan şəhərləri və Tehranda yaşayan türklər Səni deyirlər mahnısının sədaları altında böyük coşqu ilə rəqs etdikləri videoları kütləvi şəkildə sosial şəbəkələrdə paylaşırlar. Mahnıda Qərbi Azərbaycan əyalətinin mərkəzi şəhəri Urmiyə və Gölü vəsf edilir. Soydaşlarımız bu mahnının sədaları altında rəqs etməklə İranda türk dilinin sıxışdırılmasına və Urmi Gölünün qurudulmasına etiraz bildirirlər. Başladılan rəqs kampaniyasına Şimali Azərbaycanlılar da qoşulur. Tanınmış simalardan tutmuş, sadə vətəndaşlara kimi bir çoxları bu axına dəstək verir.